Salam, Reala baxırsınız. Biz hal-hazırda Zabrat qəsəbəsindəyik və bugün Zabrat qəsəbəsində inşa olunan yeraltı tunelin tikilişi yekunlaşdırıldı və tunelin tikilməsində məqsəd nə idi? Tunel haqqında daha ətraflı məlumatı Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat katibi Natıvan xanım Bayramova çatdıracaq. Natıvan xanım, xoş gördük. Zəhmət olmasa tunellə bağlı daha ətraflı məlumatı bizə və tamaşaçılara çatdırardınız. Xoş gördük. Mövcud hal-hazırda dayandığımız Zabrat deməli avtomobil alt keçidi Oktyabr küçəsi ilə Musa Bayramov küçələrinin kəsişməsində yerləşir və Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti Abşeron dairəsi üzrə demək həyata keçirdiyi artıq o demək 12-ci bu cür konfliktli kəsişmələrin daha rahat, yəni eyni səviyyəli kəsişmələrlə əvəz olması prosesini həyata keçirib. Bu da hərəkət iştirakçılarının daha təhlükəsiz hərəkətinin təmin olunması üçün həyata keçirilir. Bu ərazidən, bu yoldan istifadə edən vətəndaşlarımız bilirlər ki, daha öncə eyni səviyyəli dəmir yolu ilə avtomobil yolunun eyni səviyyəli kəsişmələri mövcud idi bu ərazidə. Və bu da təbii ki, hərəkət iştirakçıları üçün həm əlavə vaxt itkisinə, həm də bəzən qəzaların qaçılmaz olmasına şərait yaradırdı. Bu cür tunel inşası hal-hazırda demək hərəkət iştirakçılarının daha təhlükəsiz hərəkətinin təmin olunması üçündür. Tunelin parametrlərinə gəldikdə deyə bilərəm ki, iki istinad divarı inşa olunmuşdu. Bundan əlavə yağış və qrund sularının kənarlaşdırılması üçün bir ədəd nasos xana tikilmişdi, 5 nasos quraşdırılmışdı və mövcud tunelin eni 8 metrdir, hündürlüyü 5 metrdir, yolun ümumi uzunluğu 227 metrdir və yolun bundan əlavə demək inşası işlərinə 2019-cu ilin avqust ayından başlanılsa da bu ərazidə ekoloji parametrlər də nəzərə alınmışdı. Demək, bəzi ağacların köçülməsi mövsümü xarakterli olduğundan mövsümü gözlənilmişdi və həmin vaxtı demək ağacların köçülməsi həyata keçirilmişdi və həmin ərazidə də 900 paqometr asfalt örtük salınmışdı. Hal-hazırda hərəkət iştirakçıları, vətəndaşlarımız çoxdan gözlədikləri bu yoldan tam şəkildə istifadə edə bilərlər. Təşəkkür edirik. Belə, əziz tamaşaçılar, qeyd edim ki, hal-hazırda müsahibimiz Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat katibi Natıvan xanım Bayramova idi. Tunellə bağlı daha ətraflı sujetimizi isə növbəti saatlarda izləyə bilərsiniz. Təşəkkür edirik.